Salam uşaqlar, Namazov səhifə 173-də olan tapşırıqlara baxaq. Çevrəni düz xətlə qarşılıqla vəziyyətinə. Birinci tapşırıq. Radiusu 3,5 cm olan çevrə çəkin. Onun daxilində, üzərində və xaricində nöqtələr qeyd edin və bu nöqtələri adlandırın. Gəlin, bir radius çəkməliyik uşağı çevrə çəkirik və bizə deyir ki, bu çevrənin radiusu nə qədər olsun? 2,5. Mən bura yazıram O, A radiusu. Bu 2,5 cm-dir. Və bizə deyir bu çevrənin daxilində. Daxilində istədiyim yerdə bir B nöqtəsi qeyd edirəm. Üzərində bir dənə C nöqtəsi qeyd edirəm. Və üzərində üçün A nöqtəsi kimi də qeyd edə bilərim uşaqlar. Və xaricində də bir dənə D nöqtəsi qeyd edirəm. Və bu nöqtələri də adlandırmaq istəyir. Biz də uşaqlar adlandırdıq. İkinci tapşırığımıza keçək. Mərkəzi A nöqtəsi olan radiusu 4 cm olan çevrə verilmişdir. OM3, ON5, OK4 olarsa M, NK nöqtələr bu çevrəyə əsasən nəzərə necə yerləşir? Gəlin buna da baxaq uşaqlar. Birinci bizdən istəyir ki, çevrəmizi çəkirik və bizə deyir bu çevrəmizin radiusu, yazıram OA radiusu. Çevrəmizin radiusu uşaqlar 4 cm-dir. Mənə deyir ki, OM 3 cm-ə bərabərdir. Əgər çevrəmizin radiusu 4 cm-dir, OM 3 cm-dirsə, deməli uşaqlar bu çevrənin daxilində yerləşir. Məsələn, burada olar, belə çəkirəm. OM neçə cm-dir uşaqlar? 3 cm. Sonra bizə verir OK 4 cm-dir. OK 4 cm-dirsə, deməli bu radiusuna bərabər olacaq. Deməli üzərində yerləşəcək. OK 4 santim. Sonra uşaqlar bizə deyir ON də 5 santimdir. ON radiusdan böyük olduğu üçün harada yerləşir? Xaricdə. Xaricdən bir nöqtə qeyd edirəm. Yazıram ON. Bu da olur uşaqlar. 5 santim. Üçüncü tapşırıq. Diametri 9 santimetr olan çevrə çəkin. Onun xaricində C və D nöqtələrini qeyd edin. C-D düz xətti çevrəni kəssin. Deməli, diametri 9 cm nə deməkdir uşaqlar? Yəni, 3 cm radiuslu bir çevrə çəkirik. Daha doğrusu 3 yox, 9-u 2-yə bölürəm, 4,5. 4,5. Bu da 4,5-i bizə radius 9 versin. Və CD nöqtələrini qeyd edin ki, CD düz xətti çevrəni kəssin. Deməli, istənilən bir yerdə C və D nöqtələri qeyd edirəm. Sadəcə elə qeyd edirəm uşaqlar, bu düz xətt çevrəni kəssin. Mən belə yaza bilmərəm CD-ni. Fikir verin ki, belə çəksək xətti kəsməyəcək. Və ya belə yaza bilərəm. Seçə bilərəm. CD düz xətti. Sadəcə elə yazmalıyıq ki, uşaqlar nöqtələri elə yerdə qeyd eləməli ki, düz xətti kəssin. Bu qıraqdan seçə bilmərəm ki, çünki düz xətt həmin çevrəyə kəsmir və toxunmur. Keçir uşaqlar, dördüncü tapşırıqam. Mərkəzi O nöqtəsi radiusu 5 cm olan çevrə çəkin. ABC nöqtələrini qeyd edin. OA 5-dən kiçikdir, OB 5-dən böyükdür, OC də 5-dən, hamısı 5-dən kiçikdir. Gəlin baxaq. Deməli, birinci mərkəzi O nöqtəsi olan və radiusu 5. Tutaq ki, bura 5 cm-dir və 5 cm-lıq bir çevrə çəkirik uşaqlar. Bir dəqiqə çevrəni yaxşı çəkmədim. Birinci çevrəni çəkim. Aha. Radiusu 5 santim. Deməli O. Və burada qoyaq M. O M radiusudur. Bu da 5 santimdir. Bizə deyir ki, ABC nöqtələrini elə qeyd edin ki, OA 5 santimetrdən kiçik olsun. 5 santimetrdən kiçikdirsə istədiyim yerdə qeyd edə bilərim uşaqlar. Sadəcə daxilində olsun. OB-də 5 cm-dən kiçik olsun. Burada bir belə B nöqtəsi qeyd edirəm. OC-də 5 cm-dən kiçik olsun. Burada da bir balaca C nöqtəsi qeyd edirəm uşaqlar. Hər üçü 5 cm-dən, yəni radiusdan kiçikdirsə, deməli o harada yerləşəcək uşaqlar? Bu çevrənin daxilində yerləşir. Yəni 5 cm-dən kiçik istənilən ölçünü götürə bilərik. İkinci də bizə deyir uşaqlar, yenə 5 cm-lik bir çevrə çəkirəm. Radiusu 5 cm olan. Mən deyir bu zaman OD 5 cm olsun. Deməli bunların hamısı uşaqlar çevrənin
üzerinde yerleşecek. Çünkü hamısının ölçüsü 5 santimetrede. OY denilen uzunlukta bir yerde yazıram. Demeli bu da 5 santimetrede. Sonra OF bu da 5 santimetrede. Demeli verilen merkezler nokta arası mesafe çevrenin radiusuna beraber. Həmin nöqtə çevrenin üzerinde yerleşir. Radiusdan kiçiksə çevrenin daxilinde, radiusdan böyüksə uşaqlar çevrenin haricinde yerleşir. Üçüncü misalda da eyni. Yenə uşaqlar 5 santimetrli. Radiusu 5 santimetre olan çevrə çəkirəm. Bu zaman deyir, o M5'dən böyük olsun. O'dan M'e kadar. 5'dən böyüksə burada qeyd eləyə bilərəm. O N'de 5'de olsun. Uşaqlar deməli 5'dən böyüksə harada yerləşməlidir? Xaricdə. O P'de 5'dən böyük olsun. Buradan da bir P nöqtəsi qeyd eləyə bilərəm. Bu nöqtələrdən hansı çevrəyə aiddir, hansı çevrəyə aid deyil? Əgər, axırda baxırıq ki, uşaqlar MNP çevrəyə aid deyil. Çünki onunla nədir uşaqlar? Böyükdür. Keçək 5-ci tapşırığa. Deməli, 5-ci tapşırığı uşaqlar üzərində işləyək. Aha, bizə verir. Deməli, şəkilə verilənlərə əsasən, OD 9 santimdir, O'dan D'yə qədər. Bak, buradan bura qədər uşaqlar 9 santimdir. CD 3 santimdir, bu balaca hissəmiz 3 santimdir. Məndən OA'nı istəyir. Uşaqlar, biz bilirik ki, OA, OC və OB radiuslardır. Mən buradan OC'ni tapsam, 9-dan 3-ün çıxarım, neçə eləyər? 6. Əgər OC radiusum 6-dırsa, axı bütün radiuslar bir-birinə bərabərdir, onda OA da 6-dır, OB də 6 santimetrə bərabərdir. İkincisinə baxaq. AB 12-dir. A'dan B'ye kadar uzunluq 12 santimdirsa, AB axı bunun diametridir uşaqlar. Tez 2'ye bölüb radiusu tapıram. Hərd, bütün radiuslara yazıram 6. CD 2 santimdir. Onda məndən OD'ni istiyor uşaqlar. O'dan D'ye kadar məsafı 6 için neçə santim olar? 8 santim. 5'in üçüncüsünə baxaq. OD 10. Yenə O'dan D'ye kadar məsafəm 10'dur. AB 12. A'dan B'ye kadar məsafı 12'dir uşaqlar. Yenə də deyirəm. Diametri verilən kimi tez 2'ye bölüb radiusu tapıram. 6, 6, 6. Onda OD 10'dursa, OC 6'dursa, CD də neçə olar? Ondan 6'sını çıxaram eləyər. 4 santim. 5'in 4'üncüsünə baxaq uşaqlar. OD 12 santimetr 2 millimetr odan D'ye kadar. Yani 122 santim. AB 12 santim. Yok bir dakika. CD 4 santim 8 millim. Yani 48 millim olarsa AB'ni tap. Bizden buranı istiyor uşaqlar. Biz birinci OC radiusunu tapmalıyıq. Bunun için 122'den 48'ini çıxarıq. Eləyəcək 74. Deməli OC 74'dür. Onda digər radiuslarda A, O, O, A və OB radiuslarda 74'dür. Bizdən AB'ni istəyirsə 74'ü də 2'yə vurarıq. 148 santimdə olar bizim AB diametrimiz uşaqlar. Keçək 6-cı tapşırıq. 6-cı tapşırıq da yenə uşaqlar şəkil üzərindədir. Şəkilimizin üzərində yenə bir-bir hesablayaq. 6-cı. OK 8 santim. Baxın, odan kaya qədər. Biraz da böyüdək. Odan kaya qədər 8. KP, KP 3 isə tez OP-ni tapıram uşaqlar. 8-dən 3-ün çıxıram, eləyir 5. OP 5-dirsə, M 10, bir də ON hamısı radiusdadır. Deməli, burada 5-dir, burada 5-dir. Mənə deyir, OM və OP, bu da 5-dir, bu da 5-dir. Onda cəmi neçə verir mənə uşaqlar? Hamısının yerine düzgün yazanda uşaqlar çox rahatlıqla həll edilmiyor. İkincisi, OK 10'dur. O'dan K'ya 10. OP 7. Bura 7'dirsə. Onda tez buralara da 7 yazırım uşaqlar. Çünkü bütün radiuslar bərabərdir. KP'ni istəyir məndən. Ondan da 7'sini çıxsam KP 3. KP'ni tapdıq 3. MN. M'dən N'ə qədər məsafə diametr daxı 7-7. Diametrimiz neçədir? 14. 14'ün de 3'ünü 3 yazsam neçə eləyir uşaqlar? 10, 7. Üçüncüsünə baxaq.
MN 80 santimetre 6 milimetre, yani 86. Bura 86'dır uşaqlar. Tez ikiye bölürəm. 43, 43. Bütün diametrelerim oldu 43. KP 21'dir. Bizden ne istiyor uşaqlar? OK plus OP. O'dan K'ya kadar. Buradan bura kadar mesafe. 43 ile 21'in cemi 64. Demeli OK 64'dür. OP'deki 43 plus 43. Cevap 107 mm. Sonra axırıncısına baxaq. Axırıncısı deyir ki, OK'dan KP'ni çıxsam 3 cm 2 mm eləyər. Mən OK'dan KP'ni çıxsam uşaqlar elə 32 mm bizdə OP radiusdur. Onda burada 32'dir, burada 32'dir. Amma burada mənə deyir ki, MN 10 cm'dir. Burada sualda uşaqlar səhvlik var. Çünki biz OK'dan KP'ni çıxanda radius alırıq. Radius da aldıq 32 mm. Amma burada radiusu verib 10 cm. Onun görə 4-cü sualda səhvlik var uşaqlar. Onun görə bu sualı həll eləmirik. Saxlayaq bunu. Sonra çalışma 7'dir uşaqlar. Sadə misalda çəkib xətkeşlə ölçmək lazımdır. Davam edək, tapışırıq 8'ə. Deməli, radiusu 4 cm olan mərkəzdə çevrəni kəsən AB parçasını elə çəkin ki, OA 4 cm, OB 4.8 cm olsun. O nöqtəsindən AB parçasında perpendikulyar olan düz xətt çəkin və kəsmə nöqtəsini C ilə işarə edin. OD parçasının uzunluğunu ölçün və onu OA və OB parçasının uzunluqları ilə müqayisə edin. Deməli, uşaqlar, radiusu 4 cm olan bir çevrə çəkirik. Bunları dəftərdə çəkib ölçünə eləmək lazımdır. Mən burada çalışacağım, dəqiq eləyim. 4 cm olan bir o mərkəzli çevrə çəkirəm. Mən deyir, AB parçasını elə çəkin ki, OA 4, OB 4-8 cm olsun. Deməli, A nöqtəsini mən çevrənin üzərində qeyd eləməliyim. B nöqtəsini isə çevrənin xaricində. Çünki OA da 4 cm olduğu üçün radiusa bərabər olmalıdır. Belə bir çevrəni kəsən düz xətt çəkirəm. Burada da uşaqlar bir B nöqtəsi qeyd eləyirəm. OB-də 4.8-dir. Baxın, burada yazıram. 4 tam, onda 8, burada 4. O nöqtəsindən AB parçasına perpendikulyar. O nöqtəsindən də AB parçasına başqa qələmlə perpendikulyar bir düz xətt çəkirəm. Burada bir C nöqtəsi qoyacağam. Çəkim və kəsmə nöqtəsini C ilə işarə edin. OD parçasının uzunluğunu ölçün. İndi uşaqlar, biz belə baxsaq, OD parçası, OA parçasından nədir? Kiçikdir. Təxmini bir olar 3 cm. Sonra OD parçası, OB parçasından da kiçikdir. Həmin o OD-nin OA və OB ilə müqayisə eləmək istəyirdi. Siz bunu dəftərinizdə çəkib uşaqlar, tam dəqiqliklə OD parçasını ölçüb yaza bilərsiniz. Keçək 9-cu tapışırıqa. Radiusu 9, 12, 5 desimetre, 6 cm olan çevrənin diametrini tapın. Bunu şifa həll eləyə bilərik. Bilirik ki, radius 9-dursa, diametr radiusun 2 qatıdır. Diametrimiz olacaq 18 cm. 12 desimetrdirsə olacaq 24 desimetr. 5 desimetr 6 cm-də olacaq. Santimetrinə eşidəsiniz uşaqlar, 112 cm. Diametri 9,6, 8, 3 metr, 1 desimetr olan çevrənin radiusunu tapın. Bu zamanda uşaqlar diametri yarıya bölüb radiusu tapırıq. 9,8'in yarısı, 9,6'nın yarısı 4,8 cm, 8 desimetrin yarısı 4, 3 metr, 1 desimetrin yarısı 30, 1'i də bölsək 2'yə, 5, bu da eləyəcək 15 tam onda 5. Silim bunu da. Olacaq 15 tam onda 5 desimetr. Sonra 10-cu tapışırıqa baxaq uşaqlar. Radiusu 5 cm olan çevrə çəkin. Onun üzərində A nöqtəsini qeyd edin. A nöqtəsindən elə düz xətt çəkin ki, düz xətt çevrəyə toxunsun. Belə düz xətlərin sayı nə qədərdir? Gəlin baxaq. Yenə
çevrəmizi çəkirik uşaqlar. Radiusumuza 5 cm veririk. O mərkəzdə çevrəmizdir. Sonra deyir ki, onun üzərində A nöqtəsi qeyd edin. Burada bir A nöqtəsi qeyd edirik. A nöqtəsindən elə düz xətt çəkin ki, düz xətt çevrəyə toxunsun. Aha, belə çəkirəm. Sonra uşaqlar, deməli A nöqtəsinə də çevrəyə bir dənə toxunan uşaqlar çəkdik. 11-ə baxaq. Diametri 8.4 olan çevrə və onun üzərində B nöqtəsini qeyd edin. B nöqtəsindən elə bir düz xətt çəkin ki, bu düz xətt çevrə ilə B-dən başqa B nöqtəsinə elə bir düz xətt çəkin ki, bu düz xətt çevrə ilə B-dən başqa ortak nöqtəsi olmasın. B-dən başqa ortak nöqtəsi olmasın deyirsə uşaqlar, deməli bir dənə ortak nöqtəsi varsa, deməli toxunandır. Bu çevrəm diametr 8.4 cm-dirsə, deməli radiusu bunun olacaq 4.2 cm. Həmişə diametr verilən kimi tez radiusu tapırıq. Onun üzərində bir dənə uşaqlar B nöqtəsi qeyd edirəm. B nöqtəsinə elə bir düz xətt çəkin ki, bu düz xətt çevrə ilə B-dən başqa ortak nöqtəsi olmasın. B-dən başqa ortak nöqtəsi olmasın deyirsə uşaqlar, deməli verdiyi düz xətt bu çevrəyə nə olmalıdır? Toxunan. Əgər iki ortak nöqtəsi varsa, biz buna deyəcəyik uşaqlar, kəsən. Sonra 12. Şəkildə verilmiş hər bir nöqtədən elə düz xətt çəkin ki, onlar çevrə ilə bir ortak nöqtəsi olsun. Deməli uşaqlar, mən A nöqtəsindən belə düz xətt çəkə bilərəm. Sonra B nöqtəsindən belə çəkə bilərəm. D nöqtəsindən belə çəkə bilərəm. C nöqtəsindən uşaqlar, mən düz xətt çəksəm, istənilən bir düz xətti çəksəm, fikir verin. Digər tərəfin uzaq çıxsa, bu düz xətt çevrənliyi necə keçəcək? Sonra Y nöqtəsindən uşaqlar, mən düz xətt keçirmək istəsəm, yenə də bu Y nöqtəsindən keçən düz xətt çevrəni neynəyəcək, kəsəcək. Eyni ilə B nöqtəsindən. Mən belə bir düz xətt keçirsəm uşaqlar, həmin o düz xətt çevrəni kəsəcək. Yəni, toxunan olması üçün, deyil, bu şəkildə bütün nöqtələr üçün mümkündürmü? Xeyr, bütün nöqtələr üçün mümkün deyil. Sonra 13-cü tapşırığa baxaq uşaqlar. A nöqtəsindən çevrəyə toxunan AB və AC şüaları çəkilmişdir. Biz bilirik ki, çevrənin daxilində yerləşən bir nöqtədə, eyni bir nöqtədən çevrəyə iki toxunan yerləşdirilirsə uşaqlar, AB parçasının uzunluğu AC parçasının uzunluğuna bərabərdir. Bir nöqtədən iki toxunan çəkilirsə, onların uzunluqları bərabərdir. Bunu uşaqlar xətt keş vasitəsilə dəftərinizə ölçüb baxa bilərsiniz. Sonra 14-ə baxaq. Diametri 38 cm olan çevrənin mərkəzindən 32 cm məsafədə yerləşən nöqtədən bu çevrəyə qədər ən qısa və ən uzun məsafəni tapın. Buna baxaq. Deməli, yenə diametr verilən kimi demişim uşaqlar çevrənin tez radiusunu tapırıq. Bizə diametr verilib. Diametrimiz nə qədərdir? 38 cm. Onda tez radiusumuzu yazaq 19 cm, 19 cm. Və bizə deyir, bu çevrənin mərkəzindən 32 cm, tutaq ki 32 cm, baxın uşaqlar, buradan bura qədər məsafə, buraya yazaq O, A, buna da yazın B. O-dan yəni B-yə qədər məsafə, buradan bura qədər məsafə olur 32 cm. Mənə deyir, bu nöqtədən bu çevrə ilə ən qısa və ən uzun məsafə. Ən qısa məsafə uşaqlar nə olar? Nöqtədən çevrəyə dəyən, çevrənin üzərindəki nöqtəyə qədər. Yəni, B-dən A-ya qədər məsafə olar ən qısa. Onu da tapmaq üçün 32-dən 19-unu çıxaram, eləyər 13 cm. Deməli, ən qısa məsafə 13-dür. Ən uzaq məsafə nə olar uşaqlar? B nöqtəsindən digər nöqtəyə qədər olan məsafə, baxın, buradan bura qədər olan məsafə olardı. Düzdə ən uzaq məsafə, nöqtədən çevrəyə qədər ən uzaq məsafə. Onu tapmaq üçün, burada bir D nöqtəsi qoysam, deməli, ən qısa məsafə AB olur ki, bunu tapmaq üçün 32-dən 19-un çıxıram eləyir 13 santim. Ən uzun məsafə isə BD məsafəsidir ki, B-dən D-yə qədər məsafənizə tapıram 19 plus 19 plus 13. Bunu da tapsaq uşaqlar,
38 eləyər 51 santimetre. Deməli, ən qısa məsafə 13, ən uzun məsafə isə 51 santimetre olacaq. Sonra 15. AB və CD vətərləri konnektəsində kəsişir. CK parçasının uzunluğunu tap. Bu zamanda uşaqlar vətərlərin kəsişmə qaydasını istifadə eləməliyik biz. Böyük bir çevrəmizi çəkək. Bu çevrənin uşaqları deməli AB və CD vətərlərini seçib AB vətəri bir də CD vətəri yazıram. A, B, C və D vətərləri. Verib mənə. Və bunlar K nöqtəsində kəsişir. Biz bilirik ki, uşaqlar iki vətər kəsişsə AK-nın KB-yə nisbəti, KD-nin KC-yə nisbəti, AK-nın KB-yə hasili, KD-nin KC-yə hasilinə bərabərdir. Bu zaman verilənləri yazıq. AK-nı verib 3 cm, KB-ni verib 5 cm, KD-ni verib 2 cm. Bizdən KC-ni soruşur ya da CK-ni soruşur. Buna da bir X yazıram. Onda 2x bərabər olacaq 15-ə, x də bərabər olacaq 7,5 cm. Üstündə də göstərə bilərik uşaqlar. Bura 3, bura 5-dir. KD, bura 2-dir. Bura da 7,5 cm-dir. Biz də CK parçasının uzunluğunu tapdıq ki, 7,5 cm-dir. Sonra 16. AB və CD vətərləri K nöqtəsində kəsişir. AK, KB, CK-nı verib uşaqlar bizdən X-i soruşur. Yenə gəlin şəkil üzərində işləyək. Çevrəmizi çəkək. Çevrəmizin kəsişən iki vətərini çəkirik. Deməli, vətərləri uşaqlar AB. Bir də ki, CD. Tez qaydamızı yazırıq. Hansı nöqtədə kəsişir? K-da. AK-nın KB-yə nisbəti, hasili bərabərdir. CK-nın KD-yə hasilinin. Gəlin verilənləri yazıq uşaqlar. AK-nı verib 2x plus 1 vururam. KB-ni verib 4 bərabərdir. CK-nı verib 3 vurulsun. KD-ni də verib 3x çıx 5. Tənliyimizi qrup əli edir uşaqlar. Vurmanın paylama qanunu 8x plus 4 bərabərdir. 9x çıx 15. 8x çıx 9x bərabərdir. Mənfi 15 çıx 4. Mənfi x bərabərdir. Mənfi 19. X də bərabərdir. 19. Deməli, bizim x-imizin qiyməti neçədir uşaqlar? 19. 19 tapdıq. Bizdən indi uşaqlar nəyi istəsə, məsələn, AK-nı istəsə, x-in yerinə 19 qoyub AK-nı taparam. Sonra KD-ni istəsə, x-in yerinə 19 qoyub KD-ni taparam. Hamısını yazıb yerinə qoymaq olar. Sonra 17-ci tapşırıqda da uşaqlar, deməli, buradan da belə bir qaydamız çıxır ki, əgər çevrədə iki vətər bir-birinə bərabərdirsə, mərkəzdən onlara perpendikulər yendirilən xətlər də bir-birinə bərabərdir. Bizə deyir, AB və CD vətərləri bərabərdir. Onda uşaqlar, OM-in uzunluğu, ON-in uzunluğuna bərabərdir. Mənə də verib OM 3x plus 1, ON 5x çıx 11. X-i tap deyir. Gəlin. Baxın uşaqlar, bu bizim çevrəmiz. Bir daha deyirəm, vətərlər bir-birinə bərabər olanda mərkəzdən həmin vətərlərə perpendikulyar xətlər uşaqlar bir-birinə nədir? Bərabərdir. Bu xətlə, bu xət bir-birinə bərabərdir. İndi fikir verin ki, uşaqlar, vətərlər bərabər olmasaydı uzunluğu necə? Bir vətərimi buradan çəkirəm, mərkəzim burada. Bir vətərimi də buradan çəkirəm. Vətərlərin uzunluğu fikir verin, bərabər deyil. Siz də baxın, bu iki perpendikulyar xət bir-birinə bərabər ola bilər? Xeyr. O zaman bərabərdir ki, vətərlərin uzunluğu da bir-birinə bərabər olsun. Bizə verilib uşaqlar, biz tapdıq ki, deməli, OM bərabərdir ON-ə. OM-i veribdir 3x plus 1, ON-i də verib 5x çıx 11. Təliyimizi həll eləyək. 3x çıx 5x bərabərdir mənfi 11 çıx 1, mənfi 2x bərabərdir mənfi 12, x də bərabərdir 6. Deməli, burada bizim x-imiz olur 6. Uşaqlar, gətirib yerinə qoysam 19 olacaq OM, yenə də qoysaq 6. Burada da uşaqlar olacaq 19 santim. Bugünkü dərsimiz bu qədər uşaqlar. Sağ olun.